Ermənistan tərəfinin hərəkətləri Rusiya Xarici İşlər Naziri Sergey Lavrovu qəzəbləndirib. Məlumata görə Rusiya rəsmisi Ermənistanın heç kimə xəbər vermədən üç tərəfli görüşdən imtina etməsinə sərt reaksiya verib. Lavrovun sözlərinə görə Ermənistan Xarici İşlər Nazirliyi dekabrın 23-də keçirilən görüşdə iştirakdan imtina barədə Rusiyalı həmkarlarına heç bir rəsmi məlumat verməyib. Yerində qaçılmaz insidentlərə baxmayaraq danışıqlardan yayınmaq mümkün deyil. Biz də sizin kimi bu imtina barədə mətbuat xidmətindən öyrəndik. Bu, erməni tərəfinin qərarıdır. Bu barədə hamınıza məlumatın verilməməsi təbii ki, hörmətsizlikdir və bəzi suallar yaradır deyə Lavrov qeyd edib. Erməni tərəfinin iştirakı olmadan keçirilən iki tərəfli görüşdən sonra isə o qeyd edib ki, Azərbaycanın təklifləri hüquqi sənəd üçün əsas yaratmağa kömək edəcək. Onun sözlərinə görə Rusiya sülh məramlıları Qarabağda vəziyyətin nizamlanması və faydalı qazıntı yataqları ilə bağlı yaranmış fikir ayrılıqlarının aradan qaldırılması üçün mütəmadi işlər görür. O bildirib ki, bu mövzu köhnədir və onun kəskinliyini aradan qaldırmaq lazımdır. Davamlı və ədalətli sülhün bərqərar olmasında hamıdan çox Rusiya maraqlıdır. Biz həmçinin imzalanmış bütün üç tərəfli bəyanatların icrasını təhlil etdik. Həmçinin nəqliyyat və iqtisadi əlaqələrin bərpa olunması məsələsini müzakirə etdik deyə Lavrov bildirib.